ölkə dünyada Azərbaycanı ayrıca qüdr etməyin yolunu bilirik. Elə bir çağdaş dövlət yoxdur ki, hətta ordusundan əvvəl iqtisadiyyatı düşünməsin. Biz güclü iqtisadiyyat qurmanın yolunu bilirik. Qarabağ Azərbaycanın tacıdır. Qarabağsız Azərbaycan yoxdur. Qarabağı azad etməyin yolunu bilirik. Azərbaycan gəncliyi öz kökünə, milli və mənəvi dəyərlərinə nə qədər sadiq qalarsa, gələcəyimizə bir o qədər sağlam olar. Köklərindən qopmadan qanadlanmanın yolunu bilmək. Tam siyasi arenada Azərbaycanın tam hüququ üzv etməyin yolunu bilirik. İnsanların sosial statusuna görə bir-birindən üstün olan sistemi, qanunların hər kəsdən üstün olan sistemə dəyişməyin yolunu bilirik. Xalqımız yalnız cümhuriyyət deyil, imperiyalar qurmuş babaların varisidir. Biz illərdir idarə əlindən alınmış xalqı iqtidar etməyin yolunu bilirik.